Motor. Stop stop. Fokus itti. Tezeden. Motor. Gel. Motor. Ne oldu? Motor. Saxla, saxla. Saxla kişi, hardan gəlirsən? Sol tərəfdən gəlməlisən. Motor. Saxla, saxla. Mən motor deməmiş, niyə girirsən səhniyə? Qayıt geri, təzədən çəkirik. Motor, gəl. A kişi, saxla, saxla. Hardan gəlirsən? Sənə deyirəm, sol tərəfdən gəlməlisən. Sağı, solu tanımırsan sən. Kəsdik. Səs var. Görüntü var. Motor. Aha. Əla. Super. Bax, bax, istədiyim buydu. Oyda, necə gözəl oynayır. Möhtəşəm. Super. Əla, əla. Biraz gec başa düşür ama superdi. Kəsdik, çəkildi.